Son günlerde uşaq ve gençler arasında kütlevi şekilde yayılan baş ve karın ağrısı, ürek bulanma, qusma, qızdırma ve ishal halları rotaviruslarıdır. Rotaviruslar çok yoluxucu bir hastalıktır. Ribonukleyin turşusu daşıyıcısı virusudur. Bunu tibb elimleri doktoru Profesör Adil Qeybulla bildirib. Onun sözlerine göre bu virus mövsimi olarak kütlevi şekilde yayılır ve sonra yoxa çıxır. Virus həddən artıq yoluxucudur. Ağır diareya törədir. Uşaqların bədəninin su tutumu az olduğuna göre ishaldan sonra bədən susuzlaşır ve onlar adeten xəstəxanaya susuzlaşmış bədənlə daxil olurlar. Adil Qeybulla vurğulayıb ki, virus daha çox infeksiyon xəstəliklərin göstəriciləri ilə müşahidə olunur. Bu virusu zəhərlənmə və qida toksik infeksiyaları ilə qarışdırmaq olmaz, çünki bu infeksiyalar adətən nadirən olur. Hazırda geniş yayılan virus isə fərqli qida yeyən şəxslər arasında müşahidə edilir. Professor qeyd edib ki, bu kimi hallarda ilkin tibbi yardım olaraq valideynlər uşaqlara apteklərdə satılan rehidron duzunun həll olunmuş formada verməlidir ki, onlarda su maddəsi pozulmasın. Daha sonra həkimə müraciət etmək lazımdır.